Yola salmağa hazırlaşdığımız həftə Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden Novruz bayramı münasibətilə prezident İlham Əliyevə təbrik məktubu göndərdi. Məktubda Biden Birləşmiş Ştatların Bakı ilə əməkdaşlığı dərinləşdirməkdə maraqlı olduğunu göstərir. Stat: Azərbaycan və Birləşmiş Ştatlar ötən il ərzində enerji təhlükəsizliyini təmin etmək və xalqlarımızın üzləşdiyi transmilli çağırışlara cavab vermək üçün bir araya gəliblər. Baharın gəlişi və yeni başlanğıcılara qeyd etdiyimiz bu ildə xalqlarımız arasında dostluğu daha da dərinləşdirməyi həvəslə gözləyirəm. Birləşmiş Ştatlar bu yenilənmə və düşüncə mövsümündə Cənubi Qafqazda gələcək nəsillər üçün təhlükəsizliyi və çiçəklənməni təşviq edəcək Azərbaycanla Ermənistan arasında dayanıqlı sülhə olan dəstəyimizi bir daha təsdiq edir. Statın sonu. Dəstək gözəl təşəbbüsdür, Cənab Biden, lakin bu yalnız sözlə deyil, həm də əməllə olmalıdır. Məsələn, Ermənistanı və Gürcüstanı demokratiya sammitinə dəvət edib Azərbaycanı və Türkiyəni bu prosesdən kənar qoymaq açığı dəstək yox, məhz ayrı seçkilikdir. Həm siyasi, həm də elə dini. Bəli, məhz dini. Çünki Birləşmiş Ştatlar rəsmiləri bu addımı demokratiya naminə atdıqlarını və adları çəkilən ölkələrdə, xüsusən də Ermənistanda demokratiyanın qıcqırdığını söyləsələr, çox gülməli olardı. Yəni Amerikanın yaxud qoca Jonun düşüncəsinə görə əsl demokratiya budursa, biz bir şey demirik. Amma əlbəttə ki, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı dırnaq arası demokratiyadan kifayət qədər yaxşı xəbəri var. Deməli, nədir? Din amili, xristiyan təəssübkeşliyi, ya da ki, ikili siyasət. Hər halda Birləşmiş Ştatlara sonsuz təşəkkür. Niyə? Çünki Paşinyanı bax bu cür şov tədbirlərinə çağırmaqla onun ağzından Qafqazda oyunlar qurmağa çalışanların kimliyinə də aydınlıq gəlir. Bu stata fikir verin. Əziz tamaşaçılar, Paşin yanındır. Qlobal və regional çağırışlara baxmayaraq, Ermənistan demokratik islahatları həyata keçirməkdə davam edir. Nəticədə ölkə Freedom House, Sərhədsiz Reportyorlar, Economist Intelligence Unit kimi təşkilatların reytingində öz vəziyyətini xeyli yaxşılaşdırıb. Təşkilatların adlarına diqqətlə fikir verin. Freedom House, Sərhədsiz Reportyorlar, Economist Intelligence Unit. Amerikanın belə deyək, demokratiya dəyənəkləri. Yəni, Birləşmiş Ştatlar dünyada kimisə demokratiya pərdəsi altında cəzalandırmaq istəsə, məhz bu dəyənəkləri, özür istəyirəm, bu təşkilatları işə salır. Paşinyanın həmin qurumlara təşəkkür etməsi də əslində təsadüfü deyil. Baş nazirin daha kimlərin qucağında oturduğuna bir işarədir. O ki qaldı, bir daha deyirik, Ermənistana zorla da olsa demokratiya donu geyindirməyə çalışmağa. Hörmətli Joe Biden və demokratiya sammitinin məlum iştirakçıları, bax, bu cür oyunlarla Cənubi Qafqazda özünüz haqqında sağlam və ədalətli ölkə imici yaratmaq mümkün olmayacaq. Bu cür oyunlar qurmaq və Ermənistanda Paşinyan hakimiyyətə gəldikdən sonra bütün siyasi rəqiblərə qarşı yürüdülən repressiyanı, hay məmləkətində elementar insan hüquqlarının pozulduğunu görməzdən gəlmək sizi nüfuzdan salır və regionda yeni gərginlik, yeni qarşı duruma ap havası yaradır.
Ən əsası da Joe Biden'in məhkumda dediyi bir fikir var idi ha. Dayanıqlı sülh. Bax, həmin o dayanıqlı sülhün yaranmasına və qorunmasına mane olur. Dayanıqlı sülh üçün sadəcə oyunları dayandırın. Yaxud bir kənara çəkilin, mane olmayın. Yox, kömək etmək istəyirsinizsə, kömək edin. Amma ədalətli, balanslı, fərq qoymadan. Başa düşün ki, sizin məsuliyyətsiz addımlarınız, verdiyiniz məsuliyyətsiz qərarlar Paşinyana yekun sülh sənədi imzalamaqdan boyun qaçırmaq üçün daha bir şans verir.